44 gün davam edən vətən müharibəsinin şəhidlərindən biri də əskər Nicat Ramiloğlu Nəbiyevdir. Şəhidimizin doğum günü münasibəti ilə Sumqayıt şəhərində tədbir keçirilib. Tədbirdə şəhidin doğmaları, yaxınları, şəhid anaları, Sumqayıt şəhər icra hakimiyyətinin əməkdaşları, din xadimləri və ictimaiyyət nümayəndələri iştirak edib. Balamın cənnətdə çal günün keçirdirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Allah qazilərimizə can sağlığı versin. Bugün həm də balaca oğlumun ad günüdür. Hər iki oğlumun ad günüdür bugün. Allah Samiri mənə çox görməsin. Nicatım da həmişə bizləndir. Həmişə necə yaşatmışıqsa, indən sonra da Nicat bizim üçün elədi. Öncə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Bildirilib ki, Nicat Nəbiyev 16 dekabr 2000-ci ildə Sumqayıt şəhərində anadan olub. Orta təhsilini Sumqayıt şəhərindəki 39 nömrəli tam orta məktəbdə alıb. Təhsilini peşə məktəbində davam etdirən Nicat avtomobil istismarı ixtisasını bitirib. 2019-cu ilin iyun ayında hərbi xidmətə yollanıb. Goranboydan Ağdama kimi xidmət yolu keçib. Sentyabrın 27-sində hərbi əməliyyatlar başlayandan öncə cəbhədə olub. Oktyabrın 1-də minamyot qəlpə əsindən şəhidlik zirvəsini ocalıb. Ölümü ilə ölümsüzlük qazanan qəhrəman gənclə bugün təkcə ailəsi deyil, onu tanıyan hər kəs qürur duyur. Biz dayıbal olmamışıq, qardaş olmuşuq biz. Yəni o hər sirrini mənə deyib, hər dərdini mənə deyib. Allah hamısına o cümlədən o şəhidlərlə bərabər hamısına rəhmət eləsin. Bildirək ki, vətən müharibəsində qəhrəmancasına döyüşən, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandıran, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əskər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi dəmir yumruqda birləşərək işğalçıya sarsıdıcı zərbə vurub. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki şəxslər, bütövlükdə xalqımız əzm və iradə, bir yumruq kimi birlik və həmrəlik nümayiş etdirdi. Prezident İlham Əliyev hərbi sahədə olduğu kimi, diplomatik və informasiya savaşı cəbhəsində də misilsiz rəşadət göstərdi. Belə ki, müharibənin gedişində və müharibədən sonra onlarla aparıcı xarici kütləvi informasiya vasitələrinə müsahibə verdi. 44 günlük müharibədə ordumuzun qəhrəmanlığı, Ali Baş Komandanın qətiyyəti, erməniləri və havadarlarının bölgədəki siyasətinin iflas ilə nəticə gələndi. Bütün təzyiqlərə, təhdidlərə baxmayaraq Azərbaycan qələbə qazandı və tarixi ədalət bərpa olundu. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.